Hamlı salam İrem. Bugündən biz Maker'ın Podcast adlı yeni video seriyaya başlayırıq. Bu video seriyada biz müxtəlif mənbələrdən əldə etdiyimiz elektronik avadanlıqlar, sensor modulları, mikrokontrollerlər və s. haqqında da qısaca danışıb onları burada nümayiş etdirəcəyik. Ətraflı məlumat almaq istəsəniz, bütün lazımi keçidlər aşağıdakı izah bölməsində yerləşdirilib. Buyurun, başlayaq. Deməli, baxdığımız ilk modul bu voltmetr, ampermetr ölçüm moduludur. Bu modul vasitəsilə biz həm gərginliyi, həm də cərəyan şiddətini ölçmək olar. Cərəyan şiddətini bildiyimiz kimi ölçmək üçün dövrə, ölçmək istədiyimiz sistemə ardıcıl qoşulmalıdır. Gərginlik isə paralel qoşulmalıdır. Gəlin bunun spesifikasiyasına baxaq. Gördüyümüz kimi qida gərginliyi 4.5-30 volt arası sabit cərəyan. Ölçmə gərginliyi isə maksimal 100 volt. Cərəyan şiddəti isə 10 amperə bərabərdir. Bu modulların bəzilərində məsələn, bu gördüyünüz kiçik rezistordur. Çox aşağı qiymətli. Təxminən 100 milli ohma bərabər. Bəzi modullarda alan üçün diqqətli olun. Bu rezistorsuz satırlar. O rezistoru ayrıca almanız lazımdır. Ona isə şant rezistoru deyirik. Yaxşı olar ki, daha ucuz və daha sadə olsun deyə bu rezistoru üzərində olan moduldan alın. Gəlin, bu kabelləri çıxardaq. Deməli, bu kiçik konnektora qida gərginliyini qoşacaq. Böyük konnektora isə ölçmə aparmaq istədiyimiz sistemin cərəyanını və gərginliyini qoşuruq. Burada gördüyünüz kiçik 2 ədəd potensiometr var. Bunlar cərəyan şiddətinin və gərginliyin kalibrasiyasını aparmaq üçündür. Mikrokontrollerin üzərindən ad hissəsini, yəni model hissəsini qazıyıblar. Belə başqa bir şey yoxdur. Bir ədəd burada kiçik xətti gərginlik regulyatoru var. Burada rezistorun altında görə bilərsiniz çox kiçik ölçülü əməliyyat gücləndiricisi, op-amp dediyimiz əməliyyat gücləndiricisidir. O nə işə baxır? O, deməli, cərəyanı ölçmək üçün ölçmək aparmaq istədiyimiz sistemə ardıcıl olaraq çox kiçik müqavimətli bir rezistor qoşulur. Deməli, cərəyan axdıqda bu rezistordan gərginlik düşüşü yaranır və bu gərginlik düşüşündən istifadə edərək mikrokontroller həmin gərginlik düşüşünü analog rəqəm çevirici vasitəsilə oxuyur və Ohm qanununa əsasən dövrədən axan cərəyan şiddətini təyin edir. Belə, indi isə gəlin bu modulun kabelləşməsini necə aparacağımıza və necə işlədəcəyimizə baxaq. Bunun üçün belə qısaca bir diaqram çəkmişəm. Buradan görürük ki, modula qida vermək üçün bizə əlavə bir qida mənbəyi lazımdır. Bu 4.5-30 volt arası istənilən bir qida mənbəyi ola bilər. Mən adətən 5 volt işlədirəm, amma siz bu gərginlik aralığında istənilən bir qida mənbəyi qoşub istifadə edə bilərsiniz. Əsas ölçümə apardığımız sistem üçün isə daha böyük bir qida mənbəyi. Çünki bu modulla 10 amperə qədər cərəyan şiddətini ölçmək olar. Ona görə də məsələn, ölçmək istədiyimiz sistem lampa ola bilər, motor ola bilər, sabit cərəyan motoru və yaxud da hansısa bateriya sistemi ola bilər. Onu bateriyanı yükləyən zaman ona nə qədər cərəyan axdığını tapmaq üçün. Və yaxud da sadəcə stol üstü qida mənbəyi ola bilər ki, qida mənbəyimizin çıxış pinləri, bax, bu 2 pin olacaq. Deməli, burada nə baş verir? Burada əsas qida mənbəyindən gələn cərəyan gəlir burada bu qırmızı xətt vasitəsilə. Modula gedən xəttdə bu yalnızca bu qida mənbəyinin verdiyi gərginliyi ölçmək üçündür. Əsas cərəyan axını isə bu ölçü aparacağımız sistemə gedir. Məsələn, deyək ki, bu lampadır. Deməli, cərəyan gəlir qida blokundan, keçir lampamızdan, bu xətlə
bu bütün bənövşəyi rəngli xəttə gəlir, keçir bu ampermetr hissəsindən. Yəni bu bayaq göstərdiyim bu çox aşağı müqavimətli, təxminən 100 milliohm müqavimətli ardıcıl şunt rezistorundan. Bu şunt rezistorundan keçəndə orada qısaca bir gərginlik düşüşü yaranır. Həmin gərginlik düşüşü həmin bu şunt rezistorunun altında yerləşən kiçik əməliyyat gücləndirici vasitəsilə bir az daha gücləndirilib mikrokontroller ötürür. Çünki gərginlik düşüşü təxminən bir neçə millivolt civarında olacaq. Bir neçə, bəlkə də 50-100 millivolt arası. O da axan cərəyanın miqdarından asılıdır. Və ondan sonra həmin gərginlik düşüşünü bir az daha gücləndirib, bir neçə dəfə gücləndirib onu mikrokontrollerə ötürür və mikrokontroller də analog rəqəm çevricisi ilə həmin gərginliyi oxuyur və əvvəlcədən müəyyən olan müqavimət vasitəsilə Ohm qanunundan istifadə edərək dövrədən axan cərəyan şiddətini tapır. Belə. Deməli, burada gərginlik düşüşü yaranandan sonra cərəyan axını yenidən qayıdır qida mənbəyimizə. Əslində, bu sistemi yalnız bir qida mənbəyi istifadə edir. Yəni, bu hissəni tamam ləğv edib, giriş qidanı, bunu qida ilə bəsləmək üçün bu xətti də bura qoşa bilərik, bu qırmızı xətti. Amma onda belə bir problem yaranacaq. Onda 4.5 voltdan aşağı gərginlikləri ölçümə apara bilməyəcək. Çünki 4.5-dən aşağı düşən kimi modul fəaliyyətini dayandıracaq, işləməyəcək. Bu modul təxminən 3.5-4 volt arasından sonra səhv ölçümələr aparacaq. Ona görə də tam dəqiq və tam ölçmə intervalına, yəni 0-100 volt arası ölçmə intervalında ondan yararlanmaq üçün yaxşı olar ki, ikinci bir qida verək. Gəlin, indi modula birbaşa cərəyan mənbəyinə qoşaq və hansısa bir çıxışına yük qoşaq, yəni ölçmə aparacağımız sistemin simulyasiya edək, belə deyək. Və real şəkildə göstərək. Və burada kiçik bir qida bankı var. Bununla biz 5 volt alıb gördüyünüz konnektorlarla sistemin yalnızca qida hissəsini qoşacaq. Gəlin, bunu buradaca qoşaq. İndi biz qida bankını qoşduğumuz anda görürsünüz ki, bu yanmağa başlayır. Amma bu xətt, sırf bu ölçü xətti, yəni burada diaqramda göstərdiyim bu qırmızı xətt gərginlik mənbəyinə heç yana qoşulu olmadığı üçün ekranda həm gərginlik, həm cərəyan sıfır göstərir. İndi isə bu tərəfdə isə mənim kiçik qida blokumdan 12 volt gəlir bura təxminən 11.8 volt. İndi qida mənbəyini isə bu əsas qalın kabelə, bu qara xəttə qoşuruq, onun minus xəttinə. Plus, qida mənbəyinin plus xəttini isə yenə bu ölçü aparacaq, bu voltmetrin, yəni bu qırmızı xəttə qoşuruq. Bunu qoşduğumuz anda görəcəksiniz ki, ekranda sistemin, yəni bu qida mənbəyinin gərginliyi burada göstərəcək. Buyurun. Amma bunun çıxışına, yəni göy xəttə hələ ki, heç bir yük qoşulm olmadığı üçün ona görə cərəyan şiddəti sıfır göstərir. İndi isə gəlin bunun çıxışına, yəni nümunə bir ölçü aparacağımız sistem qoşaq. Bu, məsələn, lampa qoşacaq biz. Lampanın, deməli, müsbət ayağını, yəni əslində bunun üçün, bu lampa üçün fərqi yoxdur, amma ümumiyyətlə, ölçü aparacağımız sistemin müsbət ayağını, qida mənbəyimizin müsbət ayağına qoşuruq. Mənfi ayağını isə burada diqqətli olun. Əgər qida mənbəyimizin mənfi ayağına qoşsaq, lampamız yanacaq,
Amma ekrana fikir verin, heç bir cərəyan ölçüsü aparılmır. Çünki cərəyan bu gəlib bu modulun içindən axmır. Ona görə bu göy xəttə qoşmalıyıq ki, cərəyan gəlib o moduldan axsın. Və gördüyünüz kimi təxminən 12 volt 0.86 amper. Bu da təxminən 10 watt edir. Deməli, bu lampamız 10 wattlıq lampadır. Belə. Hətta burada indi nə qədər gərginlik düşüşü yarandığına, yəni lampadan axan cərəyan nə qədər gərginlik düşüşü yarandığına multimetrdə də baxa bilərik. Bunun üçün multimetrin ayaqlarını bu iki xətt arasına qoşsaq, daxili shunt rezistorində alınan gərginlik düşüşünü ölçmüş olarıq. Gəlin buna multimetrdə baxaq. Multimetrin deməli qara girişini, minus girişini qara xəttə qoşuruq. Müsbət girişini isə ölçü modulunun göy xəttinə. Buradan da görə bilərsiniz ki, təxminən 25 millivolt gərginlik düşüşü yaradır. Bunu Ohm qanunundan hesablaya bilərik ki, hazırda həmin o daxili shunt rezistorunun müqaviməti nə qədərdir bu ölçülərdən. Belə, bu modulun çox bənzəri, yəni eyni konfigurasiyada sadəcə burada voltmetr və ampermetr hissəsində yəni çap əvəzinə bunların özü də 7 segmentli LED lampanın olan moduldan mən özüm əllə düzəltdiyim, bunu söndürüb görsəniz. Əllə hazırladığım qida stolüstü qida blokunda da istifadə etmişəm. Gördüyünüz kimi. Yəni ölçmələri də müqayisə eləsək, qoşduqda o da 0.87 amper ölçür. Bu modul isə 0.86. Bunların hər o birisi modulu kalibrasiya eləmişəm, bunu isə kalibrasiya eləməmişəm. Onu da yəni multimetrlə ardıcıl qoşuruq. Multimetr, yəni necə deyim? Bu xətti kəsib, belə deyək. Yəni axan cərəyanın qarşısını alıb, axan cərəyanı multimetrə yönləndirsə, multimetrin amper rejimində cərəyan şiddətini ölçmə rejimindən istifadə eləsək, bunlarda ölçmələr təxminən yaxın olacaq. Ondan sonra multimetr daha dəqiq olduğu üçün bunun arxasındakı gördüyünüz potensiometri, sırf cərəyan şiddəti üçün olan potensiometr, həmçinin gərginlik üçün də olan, yəni ikinci bir multimetr və yaxud da eyni multimetri gərginlik ölçmə rejimində istifadə edib, cərəyan şiddətini və gərginliyin hər iki göstəricisini, ölçüsünü daha da kalibrasiya edib, daha da dəqiq ölçümə nəticələri əldə etmək olar. Belə sadə, istifadəsi asan və çox faydalı moduldur və qiymətin təxminən 2-3 dollar civarındadır, eBay-dən və digər saytlardan tapa bilərsiniz. Belə, keçək növbəti. Növbəti modulumuz isə bu gördüyünüz bu maraqlı bir charge controller, yəni yüklənmə idarəçisi, bateriyanın yüklənmə idarəçisi kontrollerdir. Bunun modeli BK24650-dir. TI, yəni Texas Instruments şirkəti tərəfindən istehsal olunub. Bu modulun əsas üstünlüyü ondan ibarətdir ki, bu günəş panellərindən istifadə üçün nəzərdə tutulub. Yəni günəş panelli olan dövrələrdə bateriyanın yüklənməsi və onu bateriyadakı gərginliyə nəzarət üçün bu modul çox yüksək effektivlik, yəni səmərəlilik söz verir. Təxminən 90%-dən yuxarı. Deməli, modulun girişinə gərginliyi 5-28 volt arası olan günəş paneli qoşuruq. Çıxışına isə müxtəlif növ bateriyalar, məsələn, bu
litium polimer batareyalar və yaxud da litium ion batareyalar ola bilər. Hansı ki, maksimal gərginlik təxminən 4.2 voltdur. Və yaxud da birbaşa akkumulyator qoşa bilərik. Hansı ki, nominal gərginliyi 12.8, 13 voltdur. Amma maksimal gərginliyi 13.9, təxminən 14-15 volta qədər qalxa bilir. Hansı ki, avtomobildə istifadə olunur. Mənim əsas istəyim bu modulla, yəni, növbəti videolarda görəcəyiniz hazırladığım kiçik günəş panelli sistemində əsas batareyka enerji saxlanması kimi litium polimer batareyka, litium ion və ya litium polimer batareykalarından istifadə edəcəm. Nəyə görə? Çünki o batareyalar ən yüksək enerji sıxlığına malikdir. O batareyaların sadəcə yəni, əsas problemi onlarda gərginliyə çox ciddi nəzarət olmalıdır. Yəni, gərginlik o batareyaları zərət qəyirəcən, yəni yükləyəcən, əgər gərginlik 4.2 voltu aşsa, o batareykalarda qismən zədələnə bilər yaxşı halda və pis halda hətta o batareykalar yana partlaya bilərlər. Ona görə də bu modul vasitəsilə o yüklənmə rejiminə qəti şəkildə nəzarət edəcəm. Modulun əsas üstünlüyü, deməli, maksimum 5 amperə qədər cərəyan şiddəti təmin edə bilir və wattla desək təxminən 80 watta qədər. Belə bundan əlavə modul üzərində bu NTC belə tutun. NTC pinləri də var. Bu ingiliscə negative temperature coefficient, yəni əks temperatur koeffisienti əmsalı olan sensor qoşmaq üçündür. Bu nəyə görə vacibdir? Çünki litium batareyaları çox lazımından artıq cərəyanla yükləsək, o batareyalar qızmağa başlaya bilər. Bu isə batareyaların üzərinə kiçik NTC termistor dediyimiz kiçik temperatur termorezistor deyə bilək rezistor qoyuruq və bu pinlərə qoşsanda, deməli, bu kontroller həmin temperatura da nəzarət edəcək və batareyalar lazımından artıq qısa temperaturu, yəni batareyaların yüklənməsini dərhal saxlayacaq. Modulu səmərəliliyi təxminən 90% və hətta bəzi hallar 90%-dən yuxarıdır. Bunu təmin edən əsas faktorlar bu gördüyünüz iki MOSFET tranzistorları sayəsindədir. Bu, normalda batareya yükləyən modullar, yəni günəş batareya zəriyyətqa yükləmə modulları gərginlik alçaldıcı funksiyasında işləyir. Və gərginlik alçaldıcı ingilisində buck converter gedir. İnternetə axtarsanız buck converter topologiyası necədir düzülüşü, adətən bir tərəfdə transistor, digər tərəfdə isə diod görəcəksiniz. Bu transistorun məqsədi giriş xəttini çox sürətlə açıb qapamaqdır. Həmin o tranzistorun qapalı olduğu çikillərdə, yəni anlarda çıxışdakı cərəyan axınını təmin etmək üçün bu dioddan istifadə edilir. Bu biraz qarışıqdır, bilirəm, yəni çox dərin mövzudur əslində. Amma bir də onu deyim ki, diodda normal diodlarda təxminən 0.6-0.7 volt arası gərginlik düşüşü yaranır və sistemin daha effektiv, daha səmərəli işləməyini istəyiriksə və həmin gərginlik düşüşünün aradan qaldırmaq üçün ona görə diod əvəzinə tranzistor istifadə etmək daha məsləhət görülür. Çünki bu MOSFET tranzistorlarda demək olar ki, onlar açardır. Qoşulu olduğu halda müqaviməti demək olar ki, sıfıra çox yaxın bir rəqəmdir. Ona görə burada gərginlik düşüşü yaranmır. Əksinə, diodda isə yaranan gərginlik düşüşü əgər çıxışda cərəyan çox böyükdürsə, məsələn, deyək ki, çıxışda 2 amper cərəyan axır. Burada isə diodumuzda, əgər diod olsa, 0.7 volt gərginlik düşüşü yaranır. 0.7 voltu vursaq 2 amperə, təxminən 1.4 watt enerji itkisi olacaq. Həmin o enerji itkisi də 1.4 watt həmin dioddan istilik olaraq ayrılır. Bu isə yekunda sistemin səmərəliyini azaldır. Yəni, sistemin səmərəliyini də ölçmək üçün əsas
amil girişdəki güclə, yəni giriş gücü ilə çıxış gücü arasındakı fərqdəndir. Yəni sistemin səmərəlik düsturu belədir ki, çıxış gücünün giriş gücünə nisbəti. Əgər sistemimizin giriş gücü də çıxış gücünə çox yaxındırsa, onda səmərəlik 1-ə, yəni 100% bərabərdir. Bu əslində ideal sistemdir və belə sistemlər realda olmur. Bu sistemdə təxminən 90% dediyinə görə, əgər məsələn sistemə 10 watt girirsə, sistemin çıxışında yaxşı halda 9 watt əldə edə biləcəyik. Biz yəni bu cür mürəkkəb modullardan tamamilə qaçıb, yəni sadə gərginlik çevricisi də istifadə edə bilərik. Amma sadə gərginlik çevricisinin əsas mənfi cəhəti odur ki, o gərginlik çevricisi yalnız çıxış gərginliyinə nəzarət eləyir, girişdəki gərginliyə nəzarət eləmir. İndi gələcək mövzularda, gələcək məqalələrdə bunun haqqında ətraflı danışacaq. Amma qısaca onu deyim ki, günəş panellərinin gərginliyinə və cərəyan şiddətinə hər ikisinə nəzarət olunmalıdır ki, günəş panelinin verə biləcəyi maksimal enerjini əldə edə bilək. Ona görə də bu MPPT adlanan yükləmə kontrollerlərində MPPT sözünün açılışı da maximum power point tracking, yəni maksimum güc nöqtəsinin izlənməsi kimi gedir. Hazırda bazarda günəş paneli bazarında, yəni alternativ enerji bazarında tapa bililən ən bahalı kontrollerlər sırf MPPT kontrollerlərdir. Bu isə mənim tapa bildiyim ən ucuz MPPT kontrolleridir. Düzdür, bunun əsas mənfi cəhəti odur ki, bütün demək olar ki, kutusu yoxdur, ondan sonra ekranı yoxdur, heç bir çox şeyə nəzarət etmək mümkün deyil. Yalnız bu iki potensiometr vasitəsilə giriş gərginliyinə, giriş gərginliyinin təyin edirik, yəni günəş panelimizin verdiyi maksimal gərginlik nöqtəsini təyin edirik. Bu barədə ətraflı danışacağım, çox dərinə getmək istəmirəm. Bu isə ikinci arxasında yazılıb constant voltage CV, yəni sabit gərginlik. Çıxışdakı sabit gərginliyi təyin etmək üçündür. Bu, əsasən istifadə etdiyimiz bateriya növünə aiddir. Məsələn, lipo istifadə edəcəksə, bunun vasitəsilə çıxış gərginliyi 4.2 volta, maşın akkumulyatoru, normal akkumulyator istifadə edəcəksə, təxminən 13.9, 14.5 volt arası bir gərginliksizdir. Hətta 9 voltluq və ya 8.4 voltluq, yəni bu aralıqda istənilən bateriya növü istifadə edə bilərik. Belə, yəni bu modulla gələcək məqaləmizdə sadə günəş paneli sistemində enerjini necə saxladığımızı və sonradan o enerjini necə istifadə edə biləcəyimiz haqqında danışacaq. Növbəti modulumuz isə bu ESP8266 Wi-Fi funksiyası olan mikrokontrollerdir. Bunun əsas özəlliyi odur ki, həm bunu Arduino kimi proqramlamaq olur, həmçinin də özünün Wi-Fi var. Yəni, əlavə Wi-Fi, yəni internetə bağlanmaq, ən azından lokal şəbəkəyə bağlanmaq istəyiriksə, əlavə bir Wi-Fi moduluna istifadə etməyə ehtiyac yoxdur. Bunun üzərində də bu gördüyünüz ingilisində breakout dedikləri kiçik platadır, hansı ki bütün pinləri breadboarda, yəni bu kontrolleri breadboarda qoşmaq üçün bütün pinləri kənara alır və bunu lehimlədikdən sonra qida qoşub və kompüterlə əlaqə yaratmaq üçün isə USB TTL konverterlə konverter bağlayıb bu modulu həm proqramlaya bilərik, həmçinin də bu modul vasitəsilə, yəni bu giriş-çıxış kanallarına müxtəlif sensorlar və yaxud da motor və yaxud da istədiyimiz, istənilən bir şey qoşub maraqlı proyektlər hazırlaya bilərik. Yəni, bir əsas problem deməzdim, əsas
xarakteristikası odur ki, 3.3 voltdur. Yəni normal Arduino mikrokontrollerdir. O əsaslı bütün layihələr, bir çox sensorlar və modullar 5 volt üçün nəzərdə tutulub. Bu modul isə 5 volt dəstəkləmir. 3 çıxışda maksimum 3.3 voltdur. Ona görə yaxşı olar ki, qoşmaq istədiyiniz sensora dəqiq əmin olasınız ki, 3.3 voltla işləyir. Və yaxud da qoşduğumuz sensorun çıxışı maksimum 3.3 volt verir. Çünki 5 volt versə bunun giriş pinlərini yandıra bilər. Bu modulun sırf bu form faktorda, yəni gövdədə olan adı ESP12Y olaraq gedir. Burada üzərində qısaca bir yollayıblar. ESP12Y modulu. Belə. Və arxasında da bütün giriş-çıxış xəttlərinin adı, GPIO olan adı, TX, RX, bunlar USB TTL konvertərə qoşulacaq pinlərdir. Bir ədəd ADC var. VCC 3.3 voltu qoşulur. Aşağıda da SPI portunun pinləridir. Onun da açılışı hamısı burada göstərilib. Belə. Bu mikrokontrollerlə də gələcəkdə maraqlı layihələr eləyəcək. Hələ ki, bunu qoyaq. Növbəti. Gördüyünüz maraqlı lityum ion bateriyalardır. Bunların gövdəsi 18-650 gedir. Yəni 18 onun diametri, 650 isə yəni 65 onun hündürlüyüdür. Bunlar maraqlı silindrik forması var. Adi bateriyalardan qismən böyüdür. Biri olsa bəsdir. Gəlin, ilk növbədə modelinə baxaq. ICR18650 Samsung tərəfindən istehsal olunur. Təxminən bunun 26 F dediyinə görə 2600 mAh saat tutumu var. Gəlin, gərginliyinə də baxaq. Adətən ha, 3.7 volt. Bu deməkdir ki, təxminən 20-30% içində enerji var. Yəni, tam dolu deyil. Tam dolu olsaydı, 4.1-4.2 volt arası olacaqdır gərginlik. Bu bateriyalardan da bu məndə olan bu bateriya qutularından kiçik günəş paneli sistemimizdə əsas enerji saxlayıcı kimi bundan istifadə edəcək. Bu bateriyaların əsas üstünlüyü, məsələn, maşın akkumulyatorundan və ya digər bateriyalardan fərqi odur ki, təxminən 5000 dəfəyə qədər bunu enerji ilə doldurub boşaltmaq olar. Və enerji sıxlıqları çox yüksəkdir. Yəni, bu kiçik gövdədə təxminən 2600 mAh, yəni 2,6 amper saat enerji saxlayır. Bu nə deməkdir? Qısaca o deyim. Yəni ki, bu bateriya 1 saat ərzində dayanmadan 2,6 amper təmin edə bilər. İstənilən bir yükə 2,6 amper təyin edə bilər. Bateriyaların da tutumları adətən amper saat və yaxud da watt saatla göstərilir. Watt saatı tapmaq üçün isə amper saat göstəricisini bateriyanın nominal gərginliyinə. Burada 3,7 volta vurmaq lazımdır. Məsələn, bu bateriyanın watt saatı təxminən 10 watt saat olacaq. Bu günə olan sonuncu bağlamamız isə aha.
Bu gördüğünüz LED matrixti. Aslında bunları sındırıp birbirinden ayrılma var. Burada 100 adet 100 adet LED matrix olmalıdır. Deməli bu matrixlerin modeli WS2812B-dir. Bu matrixlerin əsas özelliği odur ki, daha yaxından baxsaq görərik, hər birinin içində ayrıca kiçik kontroller var və üç rənglidir. Yəni RGB dediyimiz modellərdir və o kontrollerin əsas özəlliyi isə bundan ibarətdir ki, bu matrixdə olan hər bir LED-i bir-birinə qoşduqdan sonra ardıcıl qoşulur. Belə. Hər birini ayrılıqda ünvanlayıb, yəni hər birini ayrılıqda yandırıb söndürüb. Həmçinin müxtəlif rənglərin, qırmızı, yaşıl və göy rənglərin intensivliyini artırıb azalda bilər, yəni parlaqlığına nəzarət edə bilərik. Bunun arxasına baxaq. Məsələn, birini sındıraq. Qısaca. Hər bir modul, burada individual bir LED lampadır, 5x5-ə. Gördüyünüz kimi 3 pini var. Buradakı giriş çıxışdır. Mən müsbət 5 volta qoşulur. Bu aşağıdakı görünür yaxşı. Aşağıdakı ground xəttinə qoşulur. Ortadakı pin isə rəqəmsal girişlərə qoşulur. Yəni mikrokontrollerdən gələn pin bura qoşulacaq. Növbəti LED lampanın girişinə isə bu çıxış pini qoşulacaq. Bu 5 volt xəttin hər iki konnektorları eyni qoşulubdur. Yəni mikrokontrollerdən və yaxud da qida mənbəyimizdən 5 voltu bura qoşacaq. Növbəti LED lampa üçün isə 5 voltu bu xəttə qoşuruq. Eyni ilə də ground-unu. Bu gördüyünüz 10-10 matrixdə 100 ədəd bu LED-dən var. Bunların hamısını kabelləşməsini aparıb və hamısını bir-bir ardıcıl belə ilan var, ardıcıl qoşduqdan sonra mikrokontrollerlə, məsələn Arduino istifadə edib, hazır kitabxanalar var bunun üçün. O Arduino-dan istifadə edib, məsələn, onun ona RGB LED ekran hazırlaya bilərik və yaxud da bunların ayrılıqda belə sındırıb biraz daha uzun lent şəklində hazırlayıb. Məsələn, arxa işıqlandırma üçün məli, maraqlı effektlərlə evin müxtəlif hissələrini dekorasiya edə bilərik. Bununla da yenə maraqlı proyektlər eləyəcək. Ona görə bizim kanalımıza üzv olmağı unutmayın. Maraqlı proyektlər olacaq. Hələlik görüşənə qədər. Sağ olun.